Hər kəsə salam. Kanalıma xoş gəlmisiniz. Bugün sizə çox dadlı, şokoladlı rulet resepti paylaşıram. İlk öncə krem hazırlayıram. 1 ədəd yumurta sarısı, 3 xörək qaşığı şəkər tozu əlavə edirəm. 1 paçka vanil, 1 xörək qaşığı un, 150 ml süd əlavə edirəm. Ərzaqları vençiklə yaxşı qarışdırıram. Kremi qatılaşana qədər qarışdıraraq bişirirəm. Bişmiş krem qaynarkən 100 qram şokolad əlavə edirəm. Şokolad həll olana qədər qarışdırıram. Soyuması üçün qaba tökürəm. Üzərini hava keçməməsi şərti ilə streçlə bağlayıram. Biskvit hazırlayıram. 3 ədəd yumurta, 1 çimdik duz, 80 qram şəkər tozu əlavə edirəm. Mikserlə köpük-köpük olana qədər çalıram. Təxmini 10 dəqiqə dayanmadan çalıram. $60 qram un və 20 qram kakaonu ələyərək əlavə edirəm. Biskvit xəmirini bir istiqamətdə yuxarıdan aşağıya doğru asta şəkildə qarışdırıram. Un yaxşı qarışdıqdan sonra üzərinə 1 xörək qaşığı otaq temperaturunda su əlavə edirəm. Qarışdırıram. Xəmiri yağlı kağız qoyduğum listə tökürəm. Qeyd edim ki, qab ölçüsü 25-in 35-ədir. Xəmiri qabın hər tərəfinə yayıram. Öncədən isidilmiş 180 dərəcə sobada 10 dəqiqə bişirirəm. Təmiz çay dəsmalını soyuq suda isladıram və suyunu yaxşı sıxıram. Biskvit bişənə qədər yağlı kağızın üzərinə pudra şəkər səpirəm. Bu, biskvitin yapışmaması üçündür. Hazır biskviti pudra şəkərinin üzərinə qoyuram. Üzərinə nəm dəsmal qoyuram və rulon şəklində bükürəm. Nəm dəsmal biskvitin yumşaq saxlayır və bükən zaman qırılmır. Soyumasını gözləyirəm. 140 qram otaq temperaturunda yumşalmış kərə yağını mikserlə krem halına gələnə qədər çalıram. Bişirdiyim kremi az-az əlavə edirəm. Yenidən mikserlə çalıram. Krem hazırdır. Çox dadlı krem alındı. Bu kremi tortlarda, maffinlərdə istifadə edə bilərsiniz. Soyumuş ruleti dəsmaldan açıram və yağlı kağızı çıxarıram. Kremləyirəm. Hazırladığım kremin hamısını çəkirəm. Ruleti bükürəm.
Bir gün soyuducuda saxlayıram. Üzərini zövqə görə bəzəyə bilərsiniz. Mən glazur hazırladım. 60 qram şokoladın üzərinə 100 ml qaynar qaymaq əlavə edirəm. Şokolad əriyənə qədər qarışdırıram. Ağ şokoladı vermari üsulla əridirəm. İsti suya krem sıxma torbasına qoyduğum 20-30 qram şokolad qoyuram. Şokoladın əriməsi üçün 20 dəqiqə gözləyirəm. Soyuducudan çıxardığım ruleti dəmirin üzərinə qoyuram. Glazuru ruletin üstünə tökürəm. Vermari üsulla əritdiyim ağ şokoladla üzərini bəzəyirəm. Üzərindəki şokolad bərkiməsi üçün 15 dəqiqə soyuducuya qoyuram. Rulet hazırdır. Çox dadlıdır. Bu reseptlə hazırlayan hər kəs çox bəyənəcək. Videolarımı bəyənirsinizsə, bəyən düyməsinə basmağı və kanalıma abunə olmağı unutmayın. Videolarım haqqında fikirlərinizi mənimlə rəy bölməsində bölürsəz çox sevinərəm. Gələcək videolarda və yeni reseptlərlə görüşənədək hələlik.